Hər kəsə salam, mən Septim və bu videoya baxırsınızsa, deməli Triginta Septim kanalında Mafia 2 seriyasını izləyirsiniz. Necəsiz, ümid edirəm, hər kəsdə hər şey yaxşıdır, yaxşı deyilsə, tezliklə yaxşı olmağını arzu edirəm. 5-ci gündür, məlum məsələ, dincəlirsiniz, yəqin ki, axşamı oturub buna baxırsınızsa, deməli, bekarsınız. Və eylənmək istəyirsiniz. Bir əvvəlki videoda bir texniki xəta səbəbindən video yarımçıq yükləndi. Bu səbəbdən videonu burada tamamlamalı oluram. Daha doğrusu, həmən o hissədən davam etməli oluram. Ki siz biləsiniz buralarda nə baş verdi. Çünki maraqlı şeylər baş verdi əslində. Yəni, sonluğu yarımçıq qoymaq məntiqsizdir də. Yəni, mən onu yarımçıq qoysaydım, yaxşı olmazdı. Yaxşı olan hərəkəti olmazdı. Burada drabaşlı biri var idi yadımdadır. Məni hər dəfə öldü. Oy, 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 oy. Adasın, hə? Oy, nə qarlar, al, orada bir-birini yandırırlar. Hə. Nəysə, zarafat bir kənara. Sonluğu elə yarımçı qoya bilməzdim də, yəni. Məlum məsələ. Bu haradan qoyur belə, əvvəl çıxmasın. Burada jurnal var idi. Jurnalı götürəndə bizi bir dəfən öldürdülər. Mən jurnala baxdım, siz baxmadınız. Ha, ha, ha. Haradan gedirik? Hə, oradan keçsiniz. Yaxşı ki. Day, unutmuşam. Çünki, oy, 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 pulimiyotla da orada. Pulimiyot dediyimiz... Oy, bilə. Oy! Ay! Come on da, yaxşı da, ala. Başlayan kimi yox da. Ox, buna dala götürmüşəm. Hə, drabaş, drabaş götür. Nəysə, bayaq ki ölümü... Bayaq ki o ölümü... Rəy bildirməyəcəm o ölümə. Çox mənasız idi də, yəni. O, beləcəniz gəlisən. Gəlin, çıxın, da! Sonra, başqa. Başqa, başqa kim yemək istəyir mənim? Qoşulüləli... Silahımdan... Nəysə. Yaxşı yerə getmək. Oy, oy, oy. Bu bir. Bu, o iki, o üç, başqa, oy, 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 oy. Növbə ilə deşirik bir-birimizə görürüz. Əzində pis səsləndi, neysə. Bax, uzaqdakı gədən öldürmək qalıb. Ox, Magnum, Magnuma bax, nə qəşə şeydir Magnum. Burası dəqiq vurmur, ha. Ya da ki, mən kasoyum. Aha, 3-cə nəfər görürəm orada. Nədir, bunun güllə, güllə lazımdır. Ox, bu nə qəşək silahdır, la. Bu da qəşəkdir, tap-tap-tap-tap eləyən silah. Pepe Thompson, bu nə hansındandır? Bu nədir, bu nəyin gülləsidir, götür də. Bunun gülləsidir yəqin ki. Aha, bunun gülləsidir. Pepe Thompson. Aaa! Aaa! Bliya! Ala, milçək mənə dəysə öləsi canım var idi də yəni. Buna bax. Bliya, nədər ucuz qurtuldum türlər demiş. Gəl, axıyar, hara getməliyik burdan? Sən də mənə çaş-baş qoyursan həmişə. Yəqin aşağıda, başqa yol var. Yazdaniyadan çıxmağa çalışırıqsa, deməli, aşağı düşməliyik. Oy! Oy, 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 nə qədəmdirsiz, hala, unutmuşdum. Yəni də qumbaranı, o boyda qumbaranı boşuna verməyiblər. Təbii ki, o boyda adamla qırışmaq var deyə veriblər. Burası mən kasoy adam kimi, kasoy oyuncu kimi o qumbaraları səmərəli istifadə edə bilməyəcəm deyə heç istifadə eləmirəm. Təzdən ataram özümə qayıdıb dəyər zad, lazım deyil mənə. Bu Joyce isə demişdim də xiyardır. Xiyarıq elə burdan bilinir, çünki düz yanından adam gülləliyir bunu, bunun vecinə deyil. Yaxşı ki, bu pulimiyotları götürdüm, işimi asanlaşdırdılar. Aha, burada kim hardan vurur?
Aha gördüm, ölmedin sen amıq. Gel gel gel, çıx çıx, başını göster. Ay sağ ol. Başka? Başka? Başka kim arada var? Aha, çıxmaq istəmirsiniz. Yaxşı, çıxmaq istəmirsinizsə. Aa, hop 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 hop, dayı. Uf, nətər öldürdüm ala, mən ona heç xəbərim olmadı. Nədə drabaşla oradan ora qoysan, lom paket. Dədən slash tətməyi öyrətməyib əlsən, hə? Gök kimində də söylədir ki, çox nadir hallarda öyrədilir. O da maksimum off tüfəngindən. Ox, nə qəşək yıxıldı. Ala, sən niyə elə yumuşaq yıxıldın? Ay, heç nə olmamış kimi də qalxdı elə. Nə, best pantov uçuşuydu, ala. Ay, ay, ay. Yox. O hardan qoydu mənə? Özü də çox pisdəydi, ha. Aha, gördüm, gəl. Gəl, amıq. Görürəm səni. Xiyarın əlində qalmışam, yə. Çıxart da başını. De, vso, de get. De get, bala. Buradan mı çıxırdıq, hə, vso. Həh. Vito. Ya, sən El Greco'nun yanına apararıq. Vito, məni babat şey eləyiblər. Mənə həkim lazımdır. Yaxşı, sən həkim apararıq. Gözə qoy, polis maşını keçsin. Maşını keçsin, bir dənə maşını uğrayaq. Aha. Xanım, sizin maşınız mənə lazımdır bir dənə müvəqqət olaraq. Hə, məndə oyun bu hissədə donur. Səslər və yazılar təkrarlanır. Bilmirəm niyə. Və görsünüz, yazılar təkrarlanır, səslər təkrarlanır. Nəysə, bunlar bir-birinə qarşı zarafat daşır. Və belə çox bomba zarafat edirlər. Bir Joda qan qusur. Bax, qusub eləmə o Sidenyalar zadı. Onsuz da maşın mənim deyil. John'u aparırıq həkimə. Ki, həkim onu sağalsın. Təbii ki, bunu adi həkim aparıb şey eləyə bilmərik. Sağalda bilmərik. Çünki adi həkimdə soruşacaqlar ki, güllə yaraları ardan almışsan. Amıq, niyə belə deşik-deşik olmuşsan? Bilirsiniz də, indi dövlət xəstəxanalarında o sualları verirlər. Bunu hardan bilirəm, soruşmayın. Bu arada bizim getdiyimiz həkim El Greco burada yuxarıda təpədə yaşayır. Bu şeyin evinin yanında bu. Bizim dostumuz vardı, Aqsaqqal, yola saldığa. O Aqsaqqalın evinin yanında qalır. O tərəflərdə. Ona görə bu təpəyə çıxırıq. Bu təpədə belə başa düşürəm ki, elit adamlar yaşayır. Aydınd. Ox! Ox! 2 santı çatmadı da pavarot eləməyə. Qapını açın da bir dənə. Deyərsən bizə heç kim qapı açmayacaq, ona görə belə eləyirik. Gəlirik belə. Belə eləyirik və salam. Kömək eləyim, ya bacararam. Pulla nə qayrım? Bruno'ya qaytar pulu. Yaxşı, azından onu həll eləyərik. Axşamınız xeyir bəylər, nə baş verib sizə? Salam həkim, mən biraz tötəşmi çırpıblar, qan qusuram. Allah, bu nə gündür, Allah, sizdən biri də buradadır. Antonio Balzamo da buradadır. Tony Balzamo, nə olub, ona nə olub? Onu da qəşət çırpıb, əzişdiriblər. Burası da təəssüf ki, yeriyə bilməyəcək. Nə? Səni təcrübləndirir bu. Sizin bu qan, ölüm. Siz hamınız özünüz seçmişsiniz bu yolu. Get, tez bəxtiniz qutaracaq. Kim növbətidir sən? Həkim, sən canı, ağıl öyrətmə də. Yaxşı, get içəri. Yaxşı, əsas odur ki, Bruno ilə hər şey həll elə. Yaxşı və Vito, çox sağ ol. Davay, get, sağalasan tezliklə. Getdi və qayıtmadı.
Aha, Bruno ilə ödəşmək vaxtıdır. Bruno dediyimiz o üzünə cındırıq yağan bir kişi var ya, balaca açıqlı, bizə borc verən. Deyəsən bütün şəhərə o borc verir. Ya, o bir növ kassadır da, profesor cındır kassa. Hə, heç nə, gidək ona borcumuzu qaytaraq. 27 neçə verməliydik? 27.500 də gəldi. 54.000, 55.000 nəsə belə bir şey verməliydik xatırladığım qədər. 55.000. Ya 55.000 ya 60.000. 55.000 olardı yəqin ki. Ha, heç bir şey. 55.000 qaytarmalıydıq ona. Gedə 55.000-i qaytaraq. Xiyara. Və canımız qurtarsın ondan da. Əsas şey oydu. Əsas problem oydu. O cındırın əlindən xilas olmaq. Çünki adam deyir, hər növbəti həftə sən faiz verirsən. Deyən borc götürmüşsən hər həftədə faiz illik deyil, həftəlikdir. Eh, bu mafya var. Bo. Uğraş. Maşın sürəmirlər, eee. Gör, mən özüm bomba sürürəm. Palasanı tapdalaya tapdalaya yolun ortasından protif gedirəm. Hələ sonra boşluğu da çıxardıram. Ha, bu səbəbdə maşın sürmürəm, bax mən. Yoxsa protif deyilmi, ala? Yox, ala, protif deyilmiş. Ay, mən qoyunam, eh. Va, Firfilo, saxla görmə. Saxla gör. Saxla görmə. Filfilo. Saxla görmə. Saxla görmə, saxla. Saxla. Oy. Belə səhv elədim. Gözlə, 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 gözlə. Şo. İndən sonra maşın sürməyi öyrənərsən. Ko birisi dünyada. Ha. Neyse. Ciddi. Rahatlaşdı mı bilet? Nə pis adamam ala. Çox pis adamam. Oyunlarda pis adam olmaq olar. Niyə də yox yani. Real həyatda elədiyin hər pislik sənə qatıyla qayıdır. Ona görə də real həyatda pislik dəymək olma, pislik eləmək olmaz. Bax, gördünüz bunu dedim mən protif getmək haqqında. Real həyatda pislik eləmək olmaz. Məsləhət deyil. Olar, ey, özün bilərsən kim qadağan eləyər. Prosta uf az qala vura məni. Burası da məsləhət deyil. Elədiyin hər şeyə qadir özünə. Qat qat. Ya yaxşı insan olun. Ey, Bruno lazımdır. Pul gətirdin, hə. Davay, gir. Bəxtin gətirdi. Bayı yüzə çıxıb gedirdik. Çıxıb getsəydilər faiz yazardılar. Vax, cındır gədə gəldi. Burnuna zada bax. Erməni yoxşu, köpoğlu. Erməni köpoğlu. Axşamın xeyir. Pul gətirdin yoxsa vaxt uzatsan? Hala. Oo, düzün desəm mən heç təəccübləndim mi? Mən işittim ki sizdə problemlər çıxıb. Ha, düzdür. Mənə dedilər ki Genri ölüb. Bu məni çox məyus elədi. Yalansın atasına nələr. Isaac, say. Deməli sizin biznesiniz uğurlu oldu ha? Pulu qaytardım ha? Hə? Bəli. Prosto bütün şəhər ələk-vələk olub da. Yəni Kitaylılar elə bilir ki İtalyanlar onlara hücum edir. Ona görə də Vinçiyə qarşı müharibəyə başlayıblar. O yaxşı deyil, yaxşı deyil bu. Bu sizin işinizə aidiyyatı var, biznesinizə. Var ama demedik tabii ki. Bağışla burun ama senin işin değil bu. Aa, sağ ol Isaac. Demeli borç bağlandı. Ben hiç bilmiyorum senin adın nerede? Vito. Vito Scaletta. O Scaletta. Ben bir tane Scaletta'nı bilirdim. Burası sen borçları daha yakışık kaytarırsan ondan. O atamıza borç veren buydu. Onun he, borcunu anası, arvada ödeyesi oldu. Aa, senden de mi borcu yatmıştı? Sen atan? Ha, almak ağzından uzağı düşmüyor. Alma almaya benzer daha yani. Ha, göremez yaxşı memnun değilsen bundan. Ama ben seni atanı mecbur elemedim ki.
borclara girsin, sən də məcbur edemedim. Pul lazım olsa bilirsən də, mən arada tapmaq lazımdır. Davay, qapı o tərəfdə. Qapını çöldən ört. Fəsil 15! Oy da, bu nə dala, bu mən necə tərcüm eləyim? Aşağıdan yuxarıya qalxmaq söhbətidir. Yata bilmirdim. İşler pox kimi gedirdi və get-gedə pox kimi getməyə də davam edirdi. Gec-tez həqiqət ortaya çıxacaq və onda Vinci, Kitalilar və Falcone də üstümə düşəcək mənim. Belə düşünmürdüm biz təzə başlayanda bunlara. Mən pul düşünürdü, maşınlar, qadınlar, hörmət, azadlıq. Azadlıq heç olmur belə yerdə. Hətta bəzilərini azdan çoxdan aldım. Amma onunla da türmə, qorxu, qan, dostlarımın qanı gəldi. Bacardığım qədər ayaq üstə durmağa çalışdım, amma şanslar azalırdı get-gedə. İndi isə sadəcə vaxt məsələsi idi. Zəng eləyib oyadırlar bizi. Əslində burada ikinci salınlama eləməliydim, amma izah elədim də, yəni oyunun bir növ sonluğu silinmişdi deyə yenidən keçdim və yenidən orasını çəkdim sizin üçün. Aha, kimdir zəng eləyən? Salam, alo, Vito, Eddie. Qulaq as, gəl. Hə, de görüm. Sən ki, sənin yanına silahla gəlim, indi bu dəqiqə. Hə, yox, bu dəfə yox. Carlo səni planetariyada gözləyir. Carlo kimdir lan? O dedi nədir məsələ? Yox, ən yaxşısı sən inci gəl və onu gözləmə. Sağ ol, Vito. Ox, poxa düşdük. Yaxşı sual, Carlo kimdir? Carlo kimdir? Unutmuşam. Deyəm, mənim burada qəşə sarışqalı paltarım var idi, o yoxdur. Yaxşı, qoy bir dəfə bunu giyinək. Qırmızı. Qan rəngi. Aha, bizi Carlo çağırır. Carlo kimdir, unutmuşam. Nə üçün çağırır, bilmirəm. Aha. Nə oldu? Mr. Scaletta, əyləşin zəhmət olmasa. Əyləşək də. Oo, sən gəldin? Maşına min, davay. Ax, saqqa, sən niyə gəldin, amıq? Sən getmişdin axı. Haa, siz? Bu bizim dostumuz Mr. Q-dur. Nə baş verir, Leo, nə olub? Haydi, ax, saqqa, nə gəlmirsən? Bu sənə görədir. Sən sıçıb batırmısan, müharibə başlamısan, bilet. Nə başa düşə bilirəm, nə olub? Aaa, sakış gəlmə mənə. Mən bu biznesdə səndən çox yaşamışam, görmüşəm. Yarımız ölüb, qalanın yarısı Mr. Q ölüb. Yox, hala, yox. Mr. Q-dan yarısı ölüb, yarısı bizdən ölüb. Federal qüvvələr arxamızda nəfəs alır. Aaa, qulaq az. Mən olmasaydım, sənim çoxdan həll eləmişdilər. Daxışda, qulaq az, gör sənə nə deyəcəm. Kitay kvartalında elədiyin şey... Genriyə görə delə, cındır Genriyə görə, hə? Bilirsən o kimə işləyirdi? Federallara işləyirdi, o sıqaymış. Ona görə Mr. Q elədi ondan. İndi də federallar Carlo'nun üstündən sallaşıblar. Carlo kimdir lan? Mən dostlarımı unutmuram ama Vito, sən mənim xilas elədin, mən də səni. Mən öz şəbəkəmi qaldırdım və sənin üçün bir dənə şans qazandım özünü düzətməyə. Ladına qulaq asıram, okey. Carlo onu aradan qaldır, bizə yaxşılıq elə. Yox desəm, ölsən, öləsən. Frank və komissiya sənin meydin üçün səs verir, Mr. Q-da. Sən hələ Kırısaya da yer durmuşdun. Aaa, sənə cındır. Aaa, sən üzə ölmüsən, ayaq üstə ölürsən sən, başa düşsən. İndi bu dəqiqə. Hər dəqiqə federalların xeyrinədir. Carlo kimdir? O observatoriyadadır, bilirsən... Bilir nə pox baş verəcək. Carlo Falcone debil deyil. Yaxşı, saxlayın. Tema nədir uşaqlar? Leo getmişdi, Leo qayıtdı. Sən demək, Genri su qaymış, dövlətə işləyirmiş. Bizim də bu poxumuzun səbəbindən İtalyan mafiyasının insanlar... Müharibə başlayıbdı kitaylılarla.
Görsən, məsələn, Mr. Chu Leo'nun dostuydu. Mr. Chu'nun, Mr. Chu yox oldu Leo'nun bir yerdə. Mr. Chu'nun adamları rəhmətə gedib, yəni ölüblər, yarısı. Yarısı şeyin adamları idi, ölüblər. İtalyanlar. Amma bizim bu Leo, biz onu xilas eləmişik deyə vaxtında, deyir ki, mən dostlarımı unutmuram və sənə şans verirəm. Get Carlo Falcone'ni öldür. Carlo Falcone bizim mafya ailəmizin başçısıdır. Yəni bizim başçılıq elədiyimiz. Və o mafya dairəsi, cəhənnəm dairəsi kimi yenidən təkrarlanır. Necə ki, Tommy Angelo öz ailəsini sonda satır. Belə başa düşürəm ki, Vito da məcbur olur öz ailəsini sonda məhv eləməyə. Çünki mən heç başa düşə bilmədim, niyə? Hə, Carlo Falcone da poxu-poxa qatırmış. Yəni ortada onun poxu da qaynırmış. Əvvəlki bölümləri izləmişsinizsə görəcəksiniz ki, orada Falcone'nin də əlləri var. Məsəl üçün, gizlin-gizlin altdan-altdan narkotik biznes çevirir falan edir. Halbuki ailələr qadağan edib bunu. Hə, vəbşəm, ailələrin soveti var idi də demişdim. Hər ailə başçısı səs verir falan, ümumi bu İtalyan mafiyasının işləri necə gedəcək deyə. Və orada hamısı bu Vito Scaletto'nun ölümünə səs verir. Bizim Leo isə son şans verir. Öz əlaqələrindən istifadə edərək, yəni bir növ daydaylıq edir bizə. Deyirsən, altını batırmışsan Vito, sən müharibə başlatmışsan 1, su arxa durmuşsan 2. Yəni Genriyədə. Amma sənə şans verdik. Get Carlo Falcone'ni öldür. Mən bunların adlarına görə tanımıram. Mən bunların soyadlarına görə tanıyıram. Ona görə bilmirdim Falcone Carlo'ymuş. İndi belə dedi bildim. Nəticədə bizə zəng elədi. Carlo dedi ki, gəl yanıma. Digər tərəfdən də Leo bizi saxladı ki, gəl şeyə də, yəni. Sən de. Get Carlo'nu öldür. Ümid edirəm, Carlo'nun bundan xəbəri yoxdur. Çünki biz onu öldürməyə hazırlaşırıq. Bir növ xəyanət eləməyə çalışırıq və buna görə bizi öldürməyə çalışacaqlar. Və eyni ilə Tommy Angelo kimi olacaq həyatımız, əgər ölməsək. Görək də, görək nə olur. Axırı xeyir olmayacaq təbii ki. Heç bir mafiyanın axırı xeyir olmur. Nadir istisnalar var təbii ki. Prosta yenə də nə bilim. Of. Belə baxanda Vito pis oğlan deyildi. Tommy də pis oğlan deyildi. Əslində ikisi də bir-birinə müəyyən qədər oxşarlıqları var. İkisi də kasıb idi və böyük şeylər istəyirdilər də. Yəni biri taksi sürücüsü idi, o birisi adi kasıb uşaq. Fəhlə. Fəhlənin oğlu da doğrusu, atası Fəhlə idi. Amma nəticədə ikisi də öz ailəsinə xəyanət edib, ikisi də poğa düşür. Burası yadıma sala bilmirəm, Tommy niyə poğa düşür? Aa, narkotik söhbətinə görə Tommy düşmüş. Tommy'ni sonra dostunu öldürürlər, şey, o da gedir o birisini öldürür. Sonra satmağa qərarına gəlir ailəni. Yadıma düşdü, hə. Görək də, amma bu dəfə, amma maraqlı deyil, John ağarır. Və mən niyə bura girə bilmirəm? Əhəb, şəhə girdim. Maraqlıdır, Joe haradadır. Joe bizə qarşı mı çıxacaq? Salam bələr, salam Vito. Boz səni görmək istəyir. Davay, zor, mən də onu görmək istəyirəm. Prosa gözlə, silahını mənə ver. Ala, burad, götür. Oy, belə. Qəşək, qəşək. Mən də Carlo'nu öldürmək istəyirdim əslində çoxdandı. Çünki cındırın yekəsidir. Gedək görək necə olur. Oy, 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 nətər, ala! Ayağım sürüşdü. Ay, heç imkan vermədilər, gizlənim. A, uzaqdan gəldilər, uğraşlar. Aha, əla, kolluq, əla, süper. Aba, belə növbə ilə durun, növbə ilə durun, növbə ilə. Növbə ilə, ay, sağ ol. Növbə ilə. Aba, belə növbə... Gözün qoy canımda olsun, sonra durarsın növbə ilə.
Bu bir. Bu iki. Ölmədi. No, bunun arxasını göstərir, amma qoysam ölməyəcək. Və silahın dəqiqliyi təbii ki möhtəşəmdir axı. No, bax, mən bunu buradan tutmuşam. Və dəyə bilərəm də buna. A, dəydim ə. Dəydim ə. No palit. Dediklərimi unudun. Təzə silah var burada götürə biləcəyimiz yox. Aha, burada bir varyox adam olacaq təbii ki qırışmağa. Adam görürəm, amma adam yoxdur. Mən gözlürdü o. Oy, nə pis oldu, ala gedirdilər, yıxıldılar. Hamısı da pulemyotlarla uğraşlara bağı. Hamısı da pulemyotlarla. Köpoğlun Falconesi. Bütün poxu poxa qatıb, bilet bir varyox adam yığıb ki, mənə xilas elin tötəşimi. Səncə kömək eləcək sənə Falcone bu. Mən, Vito, Scaletta'ya, meyə. Yeriyən Terminator, bilet. Bir tane adam görürəm, bir cədənə qalıb. O da haradadır, bilmirəm. Mən bunu deyən kimi çox aldılar. Başladılar orada cükküldəşməyə, çox almağa. Aha, adam görürəm, amma yoxdur. Nətər yəni? Aha, bir dənəsini gördüm, belə qaçdı. Oğraş belə qaçdı. Dək, gözdə görək. Burada kim var? Eşkim. Oy, sənin ananı! Qumbara atmağı öyrənirlər, ey oğraşlar. Vəv, fasilə elə. Twix ye. Burada bir dənə xiyar var. Posta mən onu heç cür tapa bilmirəm, ey. Bu xiyar hardadır? Bəy, səni cındırız. Öl elə, oğreş. Bilə, heç ağlıma gəlmədi də yuxarı baxmaq. Heç ağlıma gəlməmişdi də yuxarı baxmaq. Ama mən nə bilim o yurda yuxarıda ardası gizlənib. Və obşun, bəylər, deməli bəylər və xanımlar təbii ki. Gördüyünüz kim, oy, qumbara! Sundura bax. Deməli gördüyünüz kimi finala yaxınlaşırıq. Yəni artıq bir var yox adam qırırıqsa və Carlo Falcone'nin öldürməyə gediriksə artıq məlum məsələ ki bizim üçün oyunun sonudur. Burada da bir var. Vəsio. Aha, uzaqdan görürəm, gəlirlər. Hamısında pulemyotu var ya, uğraş. Çox qutardılar. Getdi yə, Carlo Falcone'nin öldürmək vaxtıdır. Xiyar bura girib. Kırşıya görən çıxmayacaq ki. Aha. Oy, bilə, bir var yox adam da burada var ya. Kim gəlmək istəyir? Kim məndən daha yaxından tanış olmaq istəyir? Aha! İlk könüllüləri görürəm. Oy, ayağımın altı ağırdı gözdə. Dabanımdan güllə vurdular. Aha, bu da getdi. Hamısı arxasını o tərəfə çevirib. Deməli, görməyiblər hələ ki. Oy, gizlənmişdilər prosto. Gəl, çıx. Göstər. Ay, soğul. Şo. Uy, ortada kimsə qaçır dilə bil. Hə, bu. Getdi. O, nə qədər şeylər var? Ala burada.
Qədimi teleskoplar zat. Bu bir. Bu iki. Mən iki dedimsə iki. Üç də vurduq. Nə qədər adam qırdıq ala. Aa, muzeydir bura. Tək observatoriya deyilmiş. Elm muzeymiş də yani. Oy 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 oy. Gəlmə. Gəlmə tıxıyara bax. Bəlkə lütəm burada alt paltarımı dəyişirəm. Uğrış. Nə əlaqə? Nə əlaqə idi dediyim? Xeyrə bax. Al. Çatdıramadın. Ölmədi o. Aa, sən keçəlin brani boynu şeydi. Zirehli keçəliydi sən də. Aha. Nə qəşəş şeylər var, bilmem nə axın. Qədimi teleskoplar. Aha. Bu kompasdır, qədimi kompaslar, teleskoplar. Ala, gör nə ilə məşğulam. Oyunun finalda teleskoplara baxıram. Carlo, Carlo. Falcone, mən gəldim. Where are you? Görün kim gəldi. Aa, bunu göndərdilər, ha, demək, bu təhqirdir. Təhqir olmasa adamdır sən də. Sən nə deyirlər, Vito? Məni aradan qaldır və sənə bağışlayacaq. Sən haqqında fikirləşirlər ki, fikirləşirlər ki, səni buraxacaqlar elə. Əlaltılar heç bax bütün şəkili tam görmür. Onlar, oy, Joe. Bu nə poxdur? Joe, eyni şeyi səndən soruşa biləm. Aa, sadiqlik qəribə şeydir elə. Bu işdə dostlar olmur. Sənin dostun Leo öyrətmədi səni. Aha, aha, aha. Vito, prosto 56-san, həmişə də olmusan. Co, prosto güvən mənə. Elə sən federallara... Nə? Vito, səni istifadə edirlər. Clemento istifadə elədiyi kimi. Mən istifadə elədiyim kimi, o Krisa istifadə elədiyi kimi. Sənə Krisaya görə arxa çıxdın, mənim evimə gətirdin. Davay, Joe. Ey. Basarsansa tətiyi vur. Davay. Nə gözləyirsən? Vito. Gəl onu öldürək. Bir. İki. Üç. Uf, nə qəşək. Aa, bu əsr döyüş, deyim sənə. Baya, baya, Joe, Joe'ya hör... Oy, mən öldüm Joe, mənsiz davam eləyərsən. Pardon, sorry, sorry, sorry. Ciddi momentin içinə bəhməz elədim. Aha. Joe, sən kişi adamsan, bax, sən xoşuma gəldin. Mən Joe'dan xoşum gəlmirdi son momentə qədər. Elə bilirdim ki, o da cındırın yekəsi öldürəcək məni. Və mən də onu öldürməli olacam. Daha doğrusu, öldürmək çalışacaq. Amma Joe halal olsun. Yəni, Joe mənim qəlbimi qırmadı. Vito'nun da qəlbini qırmadı. Xiyarım bir... Hardan qoydu? Kim qoydu? Hardan çıxdı bu hal? Kim doğdu onu? Bütün əsəb oldum yə. Dur hamısını bir-bir qır axırda kimsə hardansa qoysun. Görmədiyim biri. Aa, burdan yandan çıxdılar. Aa, pardon. Mənim problem, mənim səhvimmiş. Bax, yara bax. Cındıra bax. Arxadan qoyana bax. Buydu bax, mənim bayaq öldürən. İndi bu tərəfdən qoymaq istəyirlər. Joe, xilas eləcəm səni, səbir ol. Oy, Joe'ya nəfis qoydular. Ədi, sənin Joe'da bil... çolaq, gədə çolaq, qabağımdan keçməlisən güllə atdığım yerdə. Aha, yanımdan biri çıxdı. Xilas elə də, Joe! Əbşo. Nə oldu deyilə, o iki dənə öldürəmirsiniz. Ə, biz elə belə iki nəfər deyilik, biz əfsanəvi Joe və Vito'yuq. Bu arada gəlin bu videonu burada dayandıraq və mərc başladaq. Siz də Joe öləcək, yoxsa Vito? Yoxsa ikisi mi?
Mən düzünü desəm heç bir spoiler yeməmişəm bunların ölüb ölmədiyi haqqında. Ona görə mənə bu dəqiqə maraqlıdır. Qalacaq mı bunlar ikisi də sağ, yoxsa ikisindən biri öləcək? Və sən Karlo. Son il ancaq öldürmüşəm. Vəssalam. Öz vətənim üçün öldürmüşəm. Öz ailəm üçün öldürmüşəm. Mənim yolumu keçən hər kəsi öldürmüşəm. Amma bu, bunu özümə görə öldürürəm. Sədə, dur. Son sözü ə, dur. Neyse, özünüz oxudunuz da, söyüşüm. So? Ailə albomu açıldı. Ailə albomu hardadır? Hardadır ailə albomu? Ama... Какое предложение? Он хочет, чтобы я тебя убрал. Сказал, что сделает меня капа, даст свою команду. В общем, все, о чем я мог мечтать. А-а-а! И почему ты этого не Эдди, Джоя... Джоя... Söz verib ki, Vito'nu öldür, səni kapo eləcək ailədə o ikinci şəxsdə, ikinci, üçüncü şəxsdə yaxın adamlardan. Sənin öz komandan olacaq, hər şeyin olacaq. Və deyir, niyə öldürmədin məni? Deyir, yadında sənim 5 dollar borcum var. Ya, xoşuma gəldi, çox xoşuma gəldi. Qoyunda olsa, qəşək qoyunda. Prosto məncə öldürəcəklər, bunu öldürəcəklər məncə. Öləcək məncə, nə bilim. Ürəyim elə damıb. Bu nədir, ala? Jo, rahat ol. Rahat, hazırdır, hazır, vso. O, qeyd olunası deməli şeyimiz var, getdik qızların yanına. Xoşuma gəlir. Getdi Vito. Biz hələ danışmalıyıq. Jo, narahat olmaz. Yaxşı, orada görüşərik. Məncə görüşməyəcəyik. Yoxsa görüşəcəyik. Qəribədi. Hə, nə oldu, nə sirrər? Nə sirrərdir orada? Ey, John-a aparırlar. Bağışda, Jo daxil deyildi bizim razılaşmamıza. Nə, John öldürürlər. Yox. Yox. Yox, yox, Jo, yox, yox. Cındır idin, amma yaxşı cındır idin, maraqlı cındır idin. Blə, Leo. Sən qoza kaftar. Hə, götün qurusun sənin, Leo. Blə. O bizi xilas elədi axı. Vso? Of. Nə bilim, nə bilim. Bilmirəm nə deyim. Cidden bilmirəm nə deyim. Bizi Jo xilas elədi, amma John-u apardılar öldürməyə. Blə, son düşüncə, Jo da son, o ölməmişdən əvvəl o son momentlər fikirləşəcək ki, Vito belə mənə xəyanət elədi, amma mən onu xilas elədim. Biz axı dedik, axı Jo güvən bizə. Güvəndi və nə oldu, axırı nə oldu, öldürdülər. Ayda, çox kədəri bitdi, açığı deyim. Mafia 2 seriyasının sonu da gördüyünüz kimi mən şokam. Mənə ləzzət eləmədi son. Yəni, Jo-nu belə eləməkləri. İndi bəlkə alternativ sonluq var. Bəlkə nəsə var əlavə mən bilmədiyim. Bəlkə oyunda nəsə başqa cür eləmək lazım idi. Halbuki mən elə düşünmürəm. Məncə orada açıq konkret lineal düz xət üzrə gedirdi də. Yəni, Ruslar demiş, lineal sujet xətti idi. Yəni, düz gedirdi. Dəyişə biləcəyimiz bir şey yox idi. Nə bilim. Jo-dan xoşum gəlirdi əslində, çox deyinirdim Jo haqqında, amma cındır da olsa yaxşı maraqlı insan idi, oynamaq ondan maraqlı idi. Düzdür, bizi hər dəfə poxa salırdı hər şeydə. Oyun haqqında təəssüratlarım, oyun maraqlı idi, amma sonu xoşuma gəlmədi, sonunu heç bəyənmədim, yəni Vito-da bir kəlmə söz deyə bilmədi ki, belə-belə də yəni. Götürdülər Jo-nu da apardılar, aradan qaldırdılar. Buna baxmayaraq... Video like atmağı və kanala abunə olmağı unutmayın. Sizinlə Trigintoseptum idi, bəyə sadəcə septum.
növbəti videolarda və növbəti seriyalarda görüşənədək.